Artıq Respublikanın bölgələrində də COVID-19 virusuna qarşı peyvəndləməyə başlanılıb. Ağcabədi rayonunda ilk növbədə tibb işçiləri koronavirus əleyhinə peyvənd olunur. Vaksinasiya prosesi tibb işçilərində başladı. Bu virusla bağlı bütün dünya əziyyət çəkir. Biz qüdrətli, güclü ölkəyik ki, bu virusun peyvəndini əldə edə bildik və bugündən olaraq Ağcabədi rayonunda da vaksinasiya prosesi başladı. Bu bəladan xalqımız inşallah canını qurtaracaqdır. Başta tibb işçilərimiz, bizim tibb işçilərindən də böyük itkilərimiz oldu. Bu bəladan canımızı qurtaracaq inşallah. Mən xalqımıza məsləhət görərdim ki, bu virustan çəkinməsinlər, antitəbliğata uymasınlar və vaksinlərini qəbul eləsinlər. Qeyd edək ki, yanvarın 18-dən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiyaya start verilib. Ölkəmiz 4 milyon doza Çin istehsalı olan Sinovac peyvəndi alıb. Vaksin bir insana 2 dozada vurulur. Dozalar arası müddət isə 21 gün müəyyənləşdirilib. Digər ölkələrdə olduğu kimi Azərbaycanda da vaksinasiya könüllü və dövlət hesabına aparılır. İlk mərhələdə səhiyyə işçiləri və 65 yaşdan yuxarı şəxslərə peyvənd vurulacaq. Mənə bir dəqiqə saxlayın, tam yapışdırmanızı.